Ay bala, bir name gönderdim Bad-ı Sebaden, görünür ki o diyara yetmedi. Könül xəstə düşüb ahu nəvadən, ay aman, ay aman, ay aman, nəman, ay aman, ay canım ey. Könülə xəstə düşüb ahu nəvadən, gözüm yolda qaldı, çarə yetmədi. Bəxtəvərdir gəzən öz oylağında, payız qış aranda, yaz yaylağında. Məcnun ey könül qaldı Leyli bağında, qar bastı yolların yara yetmədi. Söylesem derdimi bir telli saza, söylesem derdimi bir telli saza, min kitap gereydir derdimi yaza. Təbiət geyindi aman ey. Təbiət geyindi əlvan atlaza, soldu bizim bağlar, bara yetmədi. Ey Kəbəm, Kərbəlam, dinim, imanım. Ey Kəbəm, Kərbəlam, dinim, imanım. İntizar ey qalmaqdan qocaldı canım. Hicran dəryasında üzən yelkənim, nə qərq oldu, nə kənara yetmədi. Durur mu sevdiğim o kərəmkanı, salır mı yadına mən bağrı qanı. Deyir mi ellərin daşqını hanı, deyir mi ellərin daşqını hanı. Arzusuna bəxti qarə yetmədi. Əmal aydadı beydadı. Harda olsan gələrəm, tək sən səslə məni. Darda olsan gələrəm,
Tək sən səslə məni, harda olsan gələrəm. Tək sən səslə məni, darda olsan gələrəm. Tək sən səslə məni. İnsanoğlu xain olma, əhli insansan əgər. Həzar eylə, böhtan atma, mərd ol, mərdansan əgər. Söz gəzdirib, ara vurma, yaltaqlıqdan kənar ol. Həqiqətdən olma uzaq, əhli vicdansan əgər. Akademik Vaqif Abbasovu dəvət edirik. 148 il mənim doğum şəhadətnamə yazılıb ki, Borsunlu kəndindən adam olub. Amma mən Cəmillidən adam olmuşam, Sovetliyimiz bir olub. İki şeydə bənzətdim daşqını tərtərə. Biri iti axmağında, biri hayharayında. Ananı ilahiləşdirən onun qədər ikinci bir adam yoxdur. Amma çox qəribə bir talih var. Füzulinin adını çəkdim. Oxudum ki, onun da istədiyi qızın adı Leyliymiş. O Leylisinin məcnunu oldu, amma qovuşa bilmədi. Onun Avstriyadan, İtalyadan Leyli sorağı ilə yazdığı sətirləri oxudum, özüm yandım. Bir insan sevgisi nədir ki? Ona dözmək olar. Amma vay o gündən ki, səndən millət, xalq imtina etsin. Şükürlər olsun ki, bu xalqın daşqına sevgisi azalmayıb. Hər dəfə Borsunludan keçəndə insanın ruhuna bir sel axır. Daşqın ruhundan axan sel. O selin qabağında durmaq olmur. Yazmaq istəməsən də yazırsan. Belə özümün fikirlərimi düzdüm biz sıralamağa. Belə dedim mən. Minbir əzablarla yaşadı daşqın. Leyli sevgisində o oldu məcnun. Gördü hər üzünü namərd dünyanın, daşqın dünyasının sirləri sonsuz. Daşqın bənzəyirdi tərtər çayına, iti axışına, hay-harayına. Məzahir gələrək söz dünyasına, daşqına dönməyə əbədi, sonsuz. Vaqif Borsunludan keçdiyi zaman, ruhuna sel gəlir daşqın ruhundan. Bir nida eşidir sonsuz səmadan, daşqının sizlərə salamı sonsuz. Alqış olsun məzahir daşqını yaradan torpağa. Alqış olsun məzahir daşqını yaradan Allaha. Alqış olsun məzahir daşqını bu dünyaya gətirən anaya. Alqış olsun məzahir daşqını sevən ruhlara. Alqış olsun məzahir daşqını yetirən xalqa. Hamınıza təşəkkür edirəm, çox sağ olun. Aşıq Ramini dəvət edirik səhnəyə. saysız zaman yatıramam. Günelen hülyar yatır, kapsız barasız neyle. Ele zulmet otağda, günlerle sen kimi vefadar yatır.
ayrı. Ey ay anam ey daşkınlar, onu bir insan yok boy boy. Ele kuşlar da dinler, bir günde diyecekler. Elen obalar eller, burada şair yatır, sanatkar yatır. Ölrem anam, bir günde diyecek, aman Allah obalar eller, burada şair yatır, sanatkar yatır. Ölrem anam, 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 yara, yara, yar sevrem anam, vay ağlamay. Məzahir daşqın üzünü dağlara tutub, bugün ayrılıram sizdən, dağlar məni halal edin. Axar yaşım həsrət gözdən, dağlar məni halal edin söyləmişdi. Sonralar 1941-ci ildə Təbrizdə yenə üzünü dağlara tutur. Salam sizə uzaqlardan, yönü bəri baxan dağlar. A bu həyat bulaq